Son günlər COVID-19 virusuna yoluxma hallarının artması səbəbiylə infeksiyanın geniş yayılmasının qarşısının alınması üçün Gəncədə geniş miqyaslı dezinfeksiya işləri aparılıb. Dezinfeksiya işləri şəhərin əsas küçə və prospektlərini, park və xiyabanlarını, habelə çoxmənzilli yaşayış binalarını əhatə edib. Sözügedən ərazilər xüsusi dezinfeksiya edici məhlulla yuyulub. İşlərə Gəncə şəhər Gigiyena və Epidemiologiya Mərkəzinin əməkdaşları, habelə Gəncə şəhər Mənzil Kommunal Təsərrüfatı İstehsalat Birliyinin xeyli sayda texnika və xüsusi təlim keçmiş canlı qüvvəsi cəlb olunub. Dezinfeksiya işləri şəhərin qəsəbələrində də aparılıb və qrafika uyğun olaraq davam etdiriləcək.